Bismillahirrahmanirrahim. Assalamu alaikum ve rahmetullahi ve berekatuhu. Aziz mötəbər xalqımız, dəyərli yerlilərimiz, bugünkü ziyarətimizdə yenə də şəhidlərimizi unutmayaq, unutdurmayaq layihəsi çərçivəsində Heç bir səfəri travel turunun təşkil edildiyi Məşhəd ziyarətindəyik inşallah. Burada gördüyünüz kimi Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçmiş qardaşlarımızın şəkilləri vurmuşdur. Məqsəd burada reklam deyil. Məqsəd burada şəhidlərimizi unutdurmamalıdır. Əgər bizim əqidəmizə görə Məşhəd ziyarətindən bir möhür gəlib sevinirlərsə, burada olan şəhidlərimizin ailə üzvləri, qohumları, bunların sesillərin Məşhəd ziyarətində görsə, insanlar yəqin ki, sevinərlər. Bizim də məqsədimiz nə reklam deyil, nə də ki, onları yaraların qoparmaq deyil. Şəhidlərimiz hamımızındır. Quran-ı Kərimdə nə deyil? Şəhidə ölü deməyin, onlar Allah yanında ruzi yedirlər. Siz bunu dərs etmirsiniz. Necə ruzi deyil, nə cür ruzi deyil, onu yalnız Allah bilir. Amma Quranı da inkar edə biləcək bir dəlilimiz də yox ki, deyək bu ayə absurddur, sübuta yetirilmən bir ayədir. Allah zəhməti çəkən bütün insanlardan, indi ad da çəkəcəm, ya çəkməyəcəm incili olacaq. Heç səfəri travel turunun rəhbəri, fəxri qardaşımızdan Allah razı olsun. Zəvvar başımız Kərbalayı elçindən Allah razı olsun. Eləcə bu Vini baneri çıxadan qardaşımız, Vüqar qardaşımızdan Allah razı olsun. Və onun rəhbərliyi altında işləyən, bu düzənə işləyən qardaşlarımızdan, bacılarımızdan Allah razı olsun. Bir daha mövrudunuz mübarək. Ey verən can, canan Hüseyn, qana battın mərdanə Hüseyn. Ey verən can, canan Hüseyn, qana battın mərdanə Hüseyn. Andı verdik Qur'anə Hüseyn, nəzər et Azərbaycanə Hüseyn. Andı verdik Qur'anə Hüseyn, nəzər et Azərbaycanə Hüseyn. Qəbrüvün eşqində can verərik mola, qəbrüvün eşqində can verərik mola. Muhammedin və Ali Muhammed və əccəl fərəcəhum. Xoş gördük sizi, təbrik ərz edirik. Hazreti Peygamberimiz bəşəriyyəti, nuraniyyəti və həmçinin balası, övladı, oğlu İmam-ı Cəfər Sadiq ağanın təvəllüdü günü münasibətlə sizləri səmimi qəlbdən təbrik edir. Allahdan şəhidlərimiz başda olmaqla sizdə bizə hamılarımıza izzət tələb edirik inşallah. Allah hamımıza izzət versin, bir salavat deyin. Allahumma salli ala Muhammed və ali Muhammed. Nəzərinizə çatdırım ki, əvvəla mən özüm elə deyək, dağ görmüş bir ailədə böyümüşəm. Xalam oğlu təxmin 30 il, 32 ilə yaxın nəsil elədir. Özüm də hərbi hissədə yaralanmışam. Dərdər rayonu Qorsunu kəndində olmuş o Talış kəndi Azərbaycan şəlatatlı əsgərləri tərəfindən fəth edildi. Bu ərazidə olmuşuq. Bundan fəxr edirik ki, baxmayaraq mən özüm deliklərəm. Azərbaycanın bütün qarış torpaqları bizim vətənimizdir. Yəni bu dəqiqə əgər belə deyək, əmr olunsa ki, vətəni qorumaq vacibdir, birinci tələbələr gələcək. Hələ o xəstələri çıxma şərtini ola ki, doğrudan xəstələr ayaqları protezdə işləyə bilir, bunlar çıxma şərtini. Yəni bunu sizin nəzərdə çatdırım ki, baxmayaraq biz qərib ölkədə oxuyuruq, İmam Rəza Əleyhissalatın yanındayıq, özümüzü ağaya görə doğma hiss edirik. Amma hər vaxt sizin iyiniz gələndə, Yəni, hərəmə kesib daxil olunca, pərsəmi bayrağımızı görəndə biz fəxr edirik. Çünki bilirsiniz, bizim bayrağımız üç rəngdən ibarətdir. Seyid qardaşımız danışdı, ustadlarımızdan biridir, danışdı. Fəqət mən istəyirəm bir növcə nöqtəyə nəzərə salım ki, ümumi həyat tərzdə istəmirəm başqa bir şeylər danışım ki, məsələn, Quran ayələrini hələ düz olsun, digər şey. Onlara istəmirəm yer verim, amma öz özlüyündə alətlər, çox böyük rütbəyə malikdir. Əvvəla sizin nəzərinizə çatdırım ki, bugün ki biz bayis olub yığılmışıq bura, səbəbkar ki bizim qardaşlarımızdır. Mənə məlumat verdilər ki, bunlar hər vaxt ziyarətə gələndə Azərbaycan Respublikasına məxsus olan bir şəhidin adı ilə gəlir. Bugünkü şəhidimiz də şəhid Bəhruz Həşimovdur. Neftçilər rayonundan istəmirəm kəndinin adını çəkim, Azərbaycanlıdır. Amma buna baxmayaraq şərəfətli bir ömür həyat tərzi keçirib və ömür sürüb ata-anasını və həmçinin də
dünya müsəlmanlarının belə deyək şərafətlisidir və Allah təala cəddimiz İmam Hüseyn əleyhissalatu vesselam onları məşhur eləsin. Bunların başında bilirsiniz kimlər yanır? Şəhidlərin başında Azərbaycan Respublikasında Seyid Mübariz qardaşımız dayanır. Həm belə deyək, damarında axan o Fatimə Sallallahu əleyhənin mübarək qanı ki, şərafətləndirir bu insanı, mənliyi və nuraniyyəti, bunu başqa bir təsəvvür eləmək olmazdı. Yəni, doğrudan da o qanına uyğun, əxlaqına və qeyrətinə və nuraniyyətinə və içdiyi anasından o halal südə görə bu hərəkəti edib və istənilən bir an Azərbaycan Respublikasının və bütün qarış torpaqları ki, vətənimiz sayılır, hər vaxt istənilən bir şəxs tərəfindən belə deyə, xor gözünə baxırlarsa, onların gözünü çıxarmağa bu cür insanlar hazırdır və hətta canlarını qurban verməyə hazırdırlar. Bunların ruhlarının şadlığına və bu əziz qardaşımız Şəhid Bəhruzun salamatçılığına Əhl-i Beyt ilə məşhur olsun, bir dənə salavat deyin. Allahumma salli ala Muhammad və ali Muhammad və ətsin. Əzizlər, hamımız yığılmışıq bir yerə, doğrudan da nəsil cuşəsi, belə deyək də, milyard dənə insanın özünə dəyər. O insanlar ki, özün tanımır. Həzrət Əmir Əl-Müminin Əli ibn Əbu Talib ə.sələt və sələm buyurur ki, hala mən zikr olaraq bu indirəm, mən ərəfə nəfsə və ərəfə rəbbə. Hər kəs ağaya sual verilər ki, ağacan, mənə Allah tanıqdır. Dedi, lazımdır ki, sənə mən misal gətirim. Hər kəs özün tanısa ki, kiməm, məciyəm, haradayım, hara gedərəm, Allahı tanıyacaq. Ehtiyac yoxdur sən ona deyəsən ki, Allah bir dənədir, 5 dənə deyil, 10 dənə deyil, hara geçsin, görəcək. Bir kəlimədir, amma doğrudan da oxu gözdən. Bu insanlar da sizin, bizim və hamımızın namusumuza görə şəhid olurlar. Bugün hər birimiz ola bilər. Məsələn, ya şaddıq xəbər eşidək, ya məsələn, Allah iraq eləsin, bəd xəbər eşidək. İnsan həmişə hazır olmalıdır və həmişə də hazır olmalıdır ki, Allaha görə və vətəninə görə, elə vətən də Allaha görədir, canından keçməyə hazır olmalıdır. O deməkdir ki, biz əgər məsələn qırağda yaşayırıqsa, bizim nəzərimiz ya bizim qəlbimiz o tərəfindən döyünür. Xeyr, Peyğəmbərə qayıt edilər ki, ya Rəsulallah, insan mömin necə olmalıdır? Birinci deyir ki, mömin gərək təmiz olsun. Nəzafət, təmizlik imandandır. İkinci, ki, özün necə sevir, vətənin də sevməlidir. Vətənin tərifində başda ata-anadır heç, müminlər və müsəlmanlardır. İkincisi, ki, yerdədir, biz orada yaşayırıq, torpaqlardır. Çünki əgər insan olmasa, torpağın elə də qiyməti yoxdur. Torpağı qiymətə mindirən insandır. Bəs vətəni qiymətə mindirən siz əziz insanlarsınız. Əgər sizin, belə deyək də, Allah yığılasız, olmasanız, vətən heç kəsə lazımdır. Bu şəxslər sizə görə dünyadan köçüblər və bizə görə dünyadan köçüblər. Və bunu bilin ki, doğrudan da Azərbaycanın gözəl insanları və gözəl oğulları var ki, hər vaxt kimliyindən asılı olmayaraq belə deyik, tanımadı öz vətəndaşı üçün, öz vətən oğlu üçün, öz vətən anası üçün ki, ya da gələcəyin anası olacaq, gələcəyin atası olacaq, canından keçməyə hazırdır. Bu şəhidlər haqqında təxminən bu qədər dünyadan köçənlərimizin ruhları haqqında və şəhid mübariz və şəhidimiz başda olmaqla bir dənə salavat deyək. Allahumma salli ala Muhammad və ali Muhammad və ətsi fərəcə. Mən qarşıdan bizim ruhani qardaşımız. Nöqtələr var ki, hər kəsində o Azərbaycan dilində kiril əlifbası ilə, latin əlifbası ilə, hətta onun transkript, həmən o ziyarət-i aşurada belə bir cümlə var. Biz dua edirik, istəyirik. Deyirik ki, Allahümme cəl məhya Muhammedin və Ali Muhammed. İlahi, mənim həyat tərzimi Peyğəmbər və onun pak əhli beytinin həyat tərzi kimi qərar verir. Mənim yaşayışımı Peyğəmbər və onun pak əhli beytinin yaşayışı kimi qərar verir. İlahi, bizim ölümümüzü Peyğəmbər və onun pak əhli beytinin ölümü kimi qərar verir. Yəni, yaşayış bizə əta et, dünyadan köçəndə də şərəfli ölümlə dünyadan köçəndə. Peyğəmbər və onun pakəhli beytindən ayrı salmasın inşallah. Mən bir hədis oxuyacağım sizə. Çox da bəlkə elə
Emir-el-Mu'minin İbn-i Ebi Talib Aleyhisselam'ın hadisinden görür. Oğlu Emir-el-Mu'minin hadis var buyurur. Men kesure kelamuhu ve men kesure hatahu. Çok danışan adamın serfi çok olan. İsteyirsiniz, bilersiniz. Sizin içerinizde mene en çok ahlakı bakımından çok mene okşayanınız kimlerdi? Peygamber sual edin. Kardeşlerimize öz minnettarımızı bildiririk. Başta Eşk Səfəri Travel Turunun rəhbəri Fəxri kardeşimiz, qrup rəhbərimiz Kərbalay Elçinə və şəhid şəkillərinin hazırlanmasına görə Vüqar kardeşimize öz minnettarımızı bildiririk. Allah bizləri şəhidlərimizin şəfaətini nəsib etsin inşallah.